Siz dəfn mərasimlərində gördüyümüz təlqin nədir? Meytə təlqin vermək dəfnin müstəhəbb əməllərindəndir. Təlqin İslam etiqadını özündə ehtiva edən zikirlərdən ibarətdir ki, xüsusi qaydalarla meytə oxunur. İnsan can verərkən də ona etiqadı təlqin etməyi müstəhəbdir. Meytə təlqin vermək Peyğəmbərin dövründə də geniş yayılmış. Peyğəmbərdən sonra imamlar da bu əməli tövsiyə ediblər. Peyğəmbərdən nəql olunub ölülərinizə, ölməmişdən öncə Allahdan başqa məbud yoxdur ifadəsi ilə təlqin verin. Kimin son sözü Lə iləhə illallah olsa, cənnətə gedəcək. Əhl-Beyt məktəbinin mənbələrində Allahın təkliyinə və Rəsulullah salavatullahın nübüvvətinə şəhadətdən sonra təlqində imamların haqq olmasına da şəhadət gətirməyə nəql olunub. Əllamə Məclisi Biharul Ənvar kitabında nəql etdiyi rəvayətlərin məcmuəsindən təlqin forması inşa etmiş və Şeyx Abbas Qummi bu məzmunu Məfatihül Cinanda qeyd etmişdir. Bu təlqinin forması belədir. Meyti qəbrə qoyduqdan sonra kəfənin düyünləri açılır. Meytin üzünü torpağa qoyurlar. Bir miqdar torpağı onun başının altına yığırlar. Meytin belini də düzəldirlər ki, arxaya yıxılmasın. Ləhət daşını qoymamışdan öncə əlləri meytin çininə qoyurlar. Ağızı onun qulağına yaxınlaşdırırlar. Onu silkələyib 3 dəfə deyirlər. İsmə' ifhəm ya fulan ibn fulan. Yəni, eşit və anla, ey filankəs oğlu filankəs. Filankəs oğlu filankəs yerinə ölünün adı və atasının adı deyilir. Məsələn, ey ağa Səlim oğlu Fərid. Meytə təlqin vermək barədə kitablarda oxuya bilərsiniz. Burada onu tam şəkildə izah etsəm, uzun çəkər. Bəs meytə təlqin vermək yalnız şiələr arasında yayılıbmı? Cavab verərik ki, xeyr. Əhl-i sünnə alimlərinin rəylərindən belə nəticə əldə edirik ki, meydə təlqin vermək mətlub və müstəhəb əməldir. Gəlin əvvəlcə İbn Teymiyyənin nəzərinə baxaq. Məcmu-ül Fətava, cild 24, səhifə 297-də yazılıb. Sabit olub ki, dəfn olunan kəs sorğu-sual və imtihan olunur. Ona görə də onun üçün dua edilməlidir. Buna görə deyilib ki, meytə təlqin verməyin mənfəəti var. Çünki meyt nidanı eşidir. Necə ki, səhih rəvayətdə Allah Rəsulunun belə dediyi nəql olunub. Meyt onların ayaqqabılarının səsini də eşidir. İbn Teymiyyədən sual olunub ki, meyt dəfn olunduqdan sonra təlqin vacibdir, yoxsa yox? Quran oxumağın savabı ona çatırmı? Cavab verir ki, öldükdən sonra meytə təlqin vermək vacib deyil. Nə də bu barədə icma var. Nə də Peyğəmbərin və onun xəlifələrinin zamanında məşhur əməl sayılıb. Sadəcə Əbu Umamə və Vəsilə ibn Əsqə kimi bir dəstə səhabə tərəfindən gəlib. Buna icazə verən imamlardan biri Əhməd ibn Həmbəldir. Onun əshabından olan və həmçinin Şafii əshabı da bu işi müstəhəb sayıblar. Bəzi alimlər isə bunu məkruh bilib və bidət hesab ediblər. Bu barədə 3 nəzər var. Müstəhəb, məkruh və mübah. Bu da ən mötədil nəzərdir. Digər alimlərin nəzərlərini qeyd etməyə gərək yoxdur. Lakin burada əhl-i sünnə qaynaqlarında buna dair rəvayətlərin varlığına da diqqət çəkmək istəyərdim. Böyük alimlərdən olan Beyhəqi bu barədə bab açmış, qeyd etmişdir ki, meytin Allah Rəsulunun risaləti, ondan sonraki icraçıların xilafəti barədə şəhadəti ilə əlaqədar nəql olunan rəvayətlər səhih və sabitdir. Beyhəqinin Dəlailun Nubuvvə kitabında Zeyd ibn Xaricənin ölümündən sonra danışması rəvayətini qeyd etmiş və bunu səhih hesab etmişdir. Məzmunu belədir ki, öldükdən sonra sinəsindən səs eşitdilər. Eşitdilər ki, Zeyd Peyğəmbərin nübüvvətinə və 3 xəlifənin haqq olmasına şəhadət gətirir. Bu rəvayəti az qala əksər böyük əhl-i sünnə alimləri səhih hesab ediblər. İbn Kəsir, Hisəmi, Zəhəbi və s. alimlər bu zümrədəndilər. Bu rəvayəti hətta Məhəmməd ibn Əbdülvəhhab da qeyd etmiş və rədd tənqid etməmişdir. İkinci rəvayət Buxarinin Ət-Tarixul Kəbir kitabındandır. Nəql olunub ki, Sabit ibn Qeysi qəbrə qoyanda eşitdilər ki, Allah Rəsulunun, Əbu Bəkrin, Ömərin və Osmanın adlarını dilinə gətirir. Bu rəvayəti Məhəmməd ibn Əbdülvəhhab da öz kitabında qeyd edib. Bundan əlavə də rəvayətlər mövcuddur, hamısının məzmunu eynidir. Filankəs öldükdən sonra eşidildi ki, Peyğəmbərin və 3 xəlifənin adını çəkir. Yəni, Peyğəmbərin nübüvvəti və 3 xəlifənin vilayət və xilafətini iqrar edib buna şəhadət gətirir. İndi soruşarsınız ki, məyər İmam Əli səhabə və 4-cü Raşidi xəlifə olmayıbmı? Nə üçün bu rəvayətlərdə onun adı yoxdur? Buna cavab verə bilmərəm.
Bütün bunları getirmekte məqsədim o idi ki, meyitin təlqini, insanın öldüydən sonra faydasız bir şeye çevrilməsi, ona dua və Quran oxumağın əbəs olması kimi məsələlər dilə getirilməsin. Ha belə deyilməsin ki, nə üçün meyitə təlqində imamların imamlığına da şahidlik getirilir. Bu məsələyə daha girmək istəmirəm. Keçək Əhl-i Beyt məktəbinin alimlərinə. Mən bir-bir alimlərin görüşlərini qeyd etmək istəmirəm. Böyük alimlər bu məsələ barədə nəql olunan rəvayətləri müstəfiz, bəlkə mütəvatir həddə çatdığını deyiblər. Meytə təlqin verməyi müstəhəb hesab edib və bu məsələdə icma olduğunu deyiblər. Mən meytə təlqin barədə nəql olunan rəvayətləri və onun sənədlərini təftiş etmək istəmirəm. Çünki həm uzun çəkəcək, həm də elmi məsələdir, yorğunçuluq olmasın. Yəqin ki, çoxunun zəhnində yaranan bir suala bir daha toxunmaq gərəkdir. Bu çiyindən silkələyib təlqin oxumağın nə anlamı var? Bunun ölüyə bir təsiri var mı? Buna elə bir cavab vermək olardı ki, meyitə meyit namazı niyə qılınır? Məgər ona bunun təsiri var mı? Lakin buna toxunmuram. Dərk və fəhm bədənə yox, ruha aiddir. Ölmüş cismin heç bir idrak qüdrəti olmur. Mən ruh barədə ayrıca danışdığım üçün burada ona toxunmayacağım. Ruh barədə çox suallar var. Ruhun dərəcələri varmı, varsa neçədir, ruhla bədənin əlaqəsi necədir, öldükdən sonra ruhun bədənlə əlaqəsi tam kəsilir, yoxsa əlaqəsi qalır. Bu məsələni yalnız dini, həmçinin fəlsəfi mənbələrə müraciət edərək müəyyən qədər çözmək olar. Öldükdən sonra ruhun bədənlə əlaqəsini tam kəsməsini demək çətindir. Ola bilər ki, az da olsa rabitəsi qalır. İmam Kazım əleyhissalamdan nəql olunan bir rəvayətdə deyilib ki, cəmaat bir möminin qəbrinin yanında olanda həmin kəs xoşhal olar. Lakin qəbrin yanından getdikdə vəhşətə və tənhalığa düşərlər. Belə nəticə əldə edə bilərik ki, insan hələ yeni öldüydə onun bədəni ilə ruhu arasındakı rabitə tamamilə dağılmır. Yəni bu rabitə getdikcə soyur və zəifləyir. Fəlsəfi dəlillər də var, toxunmuram. Belə nəticə əldə edə bilərik ki, insan öldükdən sonra onun ruhu ilə birbaşa olaraq əlaqə saxlaya bilmərik. Lakin bədənlə ruhun ölümdən sonra rabitəsinin tam kəsildiyini də deyə bilmərik. Ona görə də birbaşa olmayaraq onun ruhuna çatdırmaq nəzərdə tutulur. Həm də cənazənin torpağa tapşırılması təkcə ölü üçün yox, həm də orada iştirak edənlər üçün də önəmlidir. Yəni bu ictimai təşəbbüs həm də diri olan bizlərin də ruhuna bir növ təlqin edir.